Hamı bu müharibədə ödəməyini qoyub tutdu. Heç kim burada kimisə zəhmətini nə keçirmək, nə də ki həddini aşmaq fikrində deyil. Ədalət haqqındadır o. Hazırda biz də sürü ona görə də hər bir şey ona. Əgər çəkəcəksənsə bizim söhbətimizi alınmayın. Bey, ümumiyyətlə sizin tələbiniz nədir? Mən ona izah edeyim proseduru, ondan sonra biz işimizi görəcəyik. Cənab prezident səhəbiniz var, bütün meydanlarla bağlı təftirin bağlı. Bir qrup uşaqlar alıqlar. Yarışı qanlar. Hansı qardaşınız onu da deyin, zəhmət olmaz. Bakı hərbisəsi, 8 hərbisəsi, 5-ci sabah var. Biz bura hamısı 5-ci sabahın batırın uşaqlar və başqa bölmələr də var. Cənab prezident səhəbiniz var ki, görüşdən uşaqlar mükafatlanır. Şərəf və layaqətə görə. Lap yaxşı, bu verilir. Bu verilən uşaqlar o millətin şərəfidir, verilmənə nədir bəs? Hara gedirik, get sabah gələrsin, get sabah gələrsin. Bütün orqanlara gedirik, baxan yox. Deyir ki, araşdırma bağlıdır. Niyə? Bunlar nağarmasınlar. Bu qədər uşaqların hamısını haqqı yiyirlər. Əziyyət çəkiblər, canlarından keçiblər. Açsız qalırlar. İndin özə kimi müalicələri yalnız qalır. Bizə dəyər versinlər. Əgər vermirlər, sizinlə ki, biz sizə heç nə vermirik. Bir çıxaq gedək, adını tutmayacaq. Amma bizim yandıran odur ki, bizdən 40 km arxada topa mərmi qoyub, gözləyib atmayıb. Ona 4 dənə medal. Müdafiə Nazirliyinin öz hərbi hissəsi var. 929-lı hərbi hissə. Hər uşağı 8 dənə medal verir. Gezəndə böyürsə gəzirlər, yeriyə bilmirlər. Soruşursan, qardaş, hamına var, deyir, hamımız da var. Hamıya da verirlər. Deyirəm, bəs döyüşdə olmayacaq, hamısına verirlər. Bu, ədalətli qərar deyil axı. Cənab prezident tapşırıb dəfələrlə ki, döyüşən uşaqlara diqqət, qayğı göstərin, tətmin olunsun. Amma heç biri olmur. Yəni, bilmirəm niyə görə, səbəb nədir? Bizim hərbi hissə komandirimiz, səhvi varsa, onun səhvi zibatına bu qədər uşaq niyə qurban gedməlidir? Və yaxud da korpus komandiri kim idi həmin? Polkovnik Əlzamın Behbudovudur bizim haqda. Yəni, o insan əsgərin əziyyətindən, şəhidin qanından, qazinin yarasını istifadə edilmək zorundadır. O cümlədə korpus komandiri generalları qəllədir. Yəni, bunlar... Gedirsiniz qəbullara, nə deyirlər siz? Heçsən, deyirlər ki, gedin, biz sizə bir SMS göndərəcəyik, hər şey yaxşı olacaq. Amma heç nə yaxşı olmadı. Bir ildir, yəni biz ancaq bu işin dağıcı kimi şey, heç nə edə bilmərik. Hara gedirik, yola gedirik. Hamısı izah olunacaq. Ondan sonra qalan suallara aydınlıq gətirir. Yolu bağlamayın. Qalbiniz kimsə gəlsin, bir yerdə gedəcək hamımız orada araşdırır. Qırağda durun. Bir ildir gözlüyün yanında. Bir ildir gözlüyün. Nə deyirlər bəy, o danışan şəxs kimdir, özünü təqdim elədim ümumiyyətlə? Yox, təqdim eləmək eləməcək, amma deyirlər gözlüyünü TTM-ə gedəcək, bir də qəbul edəcəklər. Deyirlər, yenə gözlüyü bizə araşdırmaq edəcək. Çünki biri bundan qabaq deyirmişdi ki, gözlüyü, A4 vərəqləm bizim başımıza alaqdı, hamı ərzədir. Burada kim var uşaqlar, hamısı ərzə yazılmalı, qazət ediblər, yazılı formada, telegram vurulur. Lakin göndərdiyimiz məktublar yaşadığımız rayon ərazisinin kurğundan dönüb üstümüzə qayıdır. Bir dənə söz bilirlər ki, yuxarı komandaya bildirmişik. Yuxarı komandasının bunun xəbəri yoxdur. Maşınlarla gələn var. Bilmirik, dərdimiz kimə gedir. Bunlar bizim məzuniyyətimiz vətəndaş imtina edir. Biz nəyə nə fikir? Hansı? Bir dənə səhvimiz sizinlə ki, biz sizin hərbi komandaya gedir. Korps komandaya isə medal düşmür. Bax, cənab prezident dəfələrdir ki, şeyin zitimi, mükafatlandır onu. Yaxşı, bu medal heç sənsə, onu heç kimə verməsin. Verilir, hamı vermişsin. Bizim tələbimiz odur, qardaş. Biz bu boyu uşaqlarla döyüşmüşük, torpaqla bunda canımızı vermişik. Yəni, genə hazırlığa döyüşək, fərq yoxdur üçün. Burada bütün uşaqlar hamısı əziyyətlər, hamısı ki, ümumi olaraq hansı ərazilərdə döyüşmüşsünüz? Füzuli, Cəbrayıl, Xocavənd, düz Laçını Tusi kəndinə qədər, Qırmızı Bazar istiqamətinə qədər döyüşmüşük. Hərbi istiqamətdə döyüşmüşük. Yəni, bizim hərbi hissəmizdə 450-yə yaxın yaralımız var, 40-a çox şəhidimiz var. O zaman da şəhid Teymur Abbaslı, Şükür Nizat, biz çox şəhid qardaşımız var ki, döyüşmüşük ki, şəhid olan qardaşlar. Yəni, biz onlara baxırıq və üzvünə baxırıq, deyirik ki, kaş biz də şəhid olalım. Çünki baxırıq, ədalətsiz məktəb. Yəni, heç vaxt dəyər verir, formaya şəxsən dəyər verir. Hara gedirik, adi izlə başlayalım. Bu qədər uşaqlar işsizlər, əziyyət çəkirlər, bir get gələrsən. Oyun qazıya süpürcəsi kimi. Bu nədir üzvün, yaxşı.
məlumatı öyrəndik. Biz uşaqlar soyuqda qarlı qalanda, atsız qalanda arxada məmur bağlı, nazir bağları, icra bağları əlini bayraq 100 milli maşını fırlanırdı. Bizim yandırmış bizə dəyər verir, diqqət göstərir. Bəs niyədir, niyə görə, niyə səbəbdir sizin? Siz ki, qardaş, bax, sən bu səbəbi sənin ola bilmir ki, siz döyüşməmişsiniz və yaxud da yaxşı iştirak eləməmişsiniz. Axı bizim sübutumuz var, bizim şəhidimiz var, bizim yaramız var, bizim kombatımız var. Bizim döyüş vaxtı zabitlərin hamısı yaralandı. Hamısı, yəni əskərə öz bölmələri idarə elədilər. Sizə təminat, sizə sonra hər bir şey, özəl təmin. Bundan öncə də orada gəlmişdik müdafiə naziri şəxsiyyət. Bax, orada da nə dedilər o zaman sizə? Orada ki, bizi adı vərəqləyində ola bildilər. Neçə ay olar həmin hadisədən? Təxmin bir 8 ay olar. 8 aydan sonra. 8 aydan sonra. Çox dükkan müradət eləmişim, yazı suratda, telegram olmuşdur. Hansı hərbi istədiklə ora göndərdik. Lakin heç bir məlumat yoxdur. Bir dənə balaca kağız gəlir ki, göndərdiyiniz məlumat çatdı və yaxud da sizinlə tezcə əlaqə saxlanacaq. Və bir isim şey, karuna baxdı, isim salımıza da çıxmalı. Beləncə olmaz qardaş. Yani, kimlərə yazmısınız məktublar? Müdafiə nazirinə yazmışam. Şəxsiyyət başçısına yazmışam. Sonra Gəncə hərbiçisinə yazmışam. Və bununla bağlı səfərbərlik idarəsinə müraciət etmişəm. Lakin o səfərbərlik idarəsi var. Bütün rayonlarda var özünüz bilirsiniz. Heç bir şey yaramır. Ancaq oturub orada yanımdan gəl get öz maaşlarını. Yəni ki günü bu gün sizinlə bərabər gedərək səfərbərlik idarəsinə. Mənim problemim var. Allahın üstün baxmayacaq. Fərqi yoxdur olsun. Sən şəhid ailəsən, qalasan, yaratsan. Heç nə demək. Ancaq biz sadəcə istəyirik bizimlə maraqlansınlar. Sadəcə onlara maraqlansınlar bizimlə. Bir vəziyyətdən çıxmaq lazımdır. Ümumi olaraq belə bir sual ortaya çıxır o zaman. Sizi müharibə iştirakçısı kimi qeydiyyata alıblar mı? Qeydiyyata alıblar. Qorxur ki, medal verməzlər bizə. Yola verirlər. Nə olsun qərar aldılar. Qorxur ki, bizi ondan məhrum edirlər. Elə mən ona görə o sualı verdim ki, əgər sizi təklif tətbiq eləməyiblərsə, onun zaman bu sonda qərar çıxardılır. Hərbisi komandiri birinci psixiyatı öz adı çıxmağı deyənə, öz yaxından adı çıxmağı deyənə bütün bölmələrin, əsgərlərin, zabitlərin imtina elədi. İkinci psixiyatı da cənab prezident sərəncam verəndi. Hərbisi komandiri oturdu, öz yaxın adamların, öz qohum əqrəbasını yazdı və yerdə qaldı ki, 5-6-dırı medal. Ona hər bölmə komandiri ki, tağımlara paylayır. Bizim tağımda 4 nəfərə medal düşüb, niyə mənə düşünmür? Mən döyüş vaxtı gördüyüm uşaqlar var ki, yaralandılar, qolunda, qıçında, qəlbdə, başında. Onlar da verirlər. Yəni sadə hərbisi komandı, korps komandı öz ətrafında olan insanlara verdilər və digərləri qaldırdı. Mən gəlmişəm sənə şikayətə, sən deyək ki, mən öz meydanda deyəm bunda. Bir də sözünü düşün də kişi də. Nə deyir ki? Niyə gedir? Qaçırdın da. Yaxşı, nə deyirdi sizə? Nəsə bir təklif edirdim və problemin həlli ilə bağlı. Burada olub o. Yaxşı zarifdədir. Onu gördü mənə çək. Salam mənə. Ay, yavaş. Nə deyirdilər siz? Heç sən deyir, indi baxacaqlar, görək, Sultan Məhfəzə gələcək. Siz hazırda özünüz işləyirsiniz. Yox, yox, mən də təxsis olmuşam, qulluq deyəm də. Görüşmənlər üçün görüşünüz üçün çox sağ olun. Sən də gündə bir yığışın, yaşama qalmışsın. Laf da alın. Gözümdə bak, qabalda bak. İkinci Qarabağ müharibəsi iştirakçıları, qaziləri Müdafiə Nazirliyi önündə toplaşıblar. Onlar medallarla təltif olunmadıqları üçün etiraz edirlər. Allah'a emanet olun.
2 dəqiqə çəkməyin də bizə. Bir dəqiqə yığışdırın onu. Çox sağ olun. Bu da bizim yəni sənədimizdir də, yəni qanuni sənədimizdir. Bizi təsdiq eləyən ki, filan-filan rayonlarda Cəbrayıl, Füzuli, Xocavənd rayonları azadlığında döyüşlərdə iştirak eləmişik. Yalnız bizim hələ də bir ildir, bir ilə yaxındır bəlkə də bir başından eləyirlər, bir başqa-başqa idarələrə göndərilir. Heç olmasa bir rayonun uğrunda gedən döyüşlərə görə medal vermişlər? Yox, mən heç medal almamışam. Yoldaşlar var, misal üçün birini alır, beləsi var, misal üçün bir dənə medalını alır. Amma burada gördüyünüz uşaqlar, yəni hamısı medal almayan uşaqlar. Bu medal da bizə şəxsən mənim üçün mənəvi Təşkil müsabiqə mövzusu kollektivdir. Sən birinci nə deyirlər bəy, hara göndərirlər sizi? Həmişə kimi yola verir, deyir gedə başlayaq. Orda inşallah gedir başlayacaq. Orda pulsu adı vərəqi çoxalıblar, bilmiş oxdu. Yazmağa adam tapdı, biz apardı yazdırdıq. Elmətdin gəl. Müdafiə nazirinin özündə qəbula götürmədi. Yerimiz yoxdur bizim. Biz də deyir ciyar almışıq, nə danmışıq. Əsərimiz yoxdur. Ona görə biz apardılar başlayaq. Sayın, gedək. Nəyindən Müdafiə Nazirliyindən etiraz edən qaziləri, müharibə iştirakçılarını Müdafiə Nazirliyinin baş kadrlar şöbəsinə yönləndirdilər. Müdafiə Nazirliyində qəbul olmadı. Nədən gedir?